Salam əziz ikincilər. Bizim bugünkü Azərbaycan dili dərsindən olan mövzumuz qələbə xəbəri mətni üzrə işdir. Və biz bu mətnin birinci hissəsi ilə bugün tanış olacağıq. Gəlin lövhəyə baxaq. Burada 5A tapşırığında mətindəki yer və şəxs adlarını qeyd etmək bizdən istənilir. Təbii ki, biz mətni oxuyacağıq. Daha sonra isə həmin adları və şəxsləri qeyd eləyəcəyik. Gəlin birinci hissəni bərabər şəkildə oxuyaq. Bu hadisə çox qədimdə baş verib. O dövrdə Yunanistan və İran arasında müharibə gedirdi. İran ordusu Yunanistanın paytaxtı Afinaya doğru irəliləyirdi. Afinanı idarə edən 3 ağsaqqal bir yerə yığışıb məsləhətləşdilər. Birinci ağsaqqal dedi, İran qoşunları Marafon şəhərinə yaxınlaşıb. Marafonla Afinanın arasında cəmi 42 kilometr məsafə var. Onlar Marafonu alsalar, bir günə paytaxta çata bilərlər. Bu yerdə ikinci ağsaqqal ayağa qalxdı. İranlılar şəhərə girsələr, heç kimə aman verməyəcəklər. Gəlin Afinadakı qadın və uşaqları şəhərdən çıxaraq, onları dağlarda gizlədək. Üçüncü ağsaqqal təklif etdi. Gəlin İranlıları duz çörəyi ilə qarşılayaq. Onlara baş əyək, onda rəhmə gələrlər, heç kimə toxunmazlar. Yunan ordusunun sərkərdəsi Miltiad bu sözlərdən hiddətləndi. Söz alıb danışmağa başladı. Biz İran ordusu ilə döyüşə girməliyik. And içirəm ki, son damla qanımıza qədər vuruşacağıq. Düşməni paytaxta buraxmayacağıq. Hamı Miltiadı alqışladı. Amma ağsaqqallar şərt qoydular. 3 gün ərzində səndən xəbər çıxmasa, biz qadınları və uşaqları şəhərdən çıxaracağıq. Beləliklə, uşaqlar, artıq mətnimiz yekunlaşdı. Yəni, gördüyünüz kimi mətnində müxtəlif həm adam adları, eyni zamanda şəhərlərin, ölkənin adı qeyd olunmuşdur. Gəlin, bir-bir onların altından xətt çəkək, özümüz üçün onları qeyd edək, daha sonra isə tapşırıqlara keçərik. Birinci, Yunanistan və İranın adı qeyd olunmuşdur. Həm Yunanistan, həm İran ölkə adıdır. Çünki burada iki dövlətin bir-biri ilə müharibə aparmasından danışılırdı. Daha sonra isə Yunanistanın paytaxtı Afina şəhərinin adı qeyd olunub. Deməli, Afina paytaxt şəhərdir. Sonra isə adı qeyd olunan Marafon şəhəridir. Marafon da Afinaya yaxın, aralarında 42 kilometr olan bir şəhərdir. Növbəti adı çəkilən isə artıq şəhər deyil, sərkərdənin adıdır. Gəlin, ona da baxaq. Burada isə Miltiadın adı çəkilir. Miltiad isə Yunanistan ordusunda xidmət edən bir sərkərdə idi. Onun da altından xətt çəkək. Biz həm adam adlarının, həm də məkan adı bildirən yerlərin, şəhərlərin, ölkənin adlarının altından xətt çəkdik. İndi isə gəlin, B tapşırığına nəzər salaq. B tapşırığında uyğunluğu müəyyən etmək istənilir. Burada Yunanistan, Afina, Marafon və Miltiad verilmişdi. Onlara uyğun paytaxt, sərkərdə, ölkə və şəhər verilmişdi. İndi isə mən bir neçə saniyə gözləyəcəm ki, siz bunları yerinə yetirəsiz, yəni onları uyğunlaşdırasız, daha sonra isə mənim cavabımla öz cavabınızı yoxlayasız. Mənə elə gəlir ki, danışdığım müddətdə siz artıq bunu yerinə yetirdiniz. İndi isə gəlin düzgün cavablara baxaq və özümüz üçün qeydlər aparaq. Yunanistan Afərin, ölkə idi. Deməli, 1-ə uyğun C. Afina, Afərin, paytaxt idi. Deməli, 2-ə uyğun A. Marafon, bəli, şəhər idi və Afinaya yaxın bir şəhər idi. Deməli, Marafon 3-ə uyğun C. Və Miltiad, sərkərdənin adı idi. Deməli, 4-ə uyğun da B idi. Biz burada onları qeyd elədik. Əgər sizdə də bu cür ardıcıllıq varsa, bu cür sıralama və uyğunluq varsa, sizə afərin, keçək növbəti tapşırığa. Növbəti tapşırığımız isə Ç tapşırığıdır. Burada cümlələri tamamlamaq lazımdır. Gördüyünüz kimi 4 cümlə verilmişdi. Mən onlardan ikisini sizinlə bərabər işləyəcəm. Digər ikisini artıq siz özünüz yerinə yetirəcəksiniz. Birincidə, ağsaqqallar məsləhətə yığışdılar. Çünki bu suala cavab vermək üçün mətnə nəzər salaq. Gəlin, baxaq, ağsaqqalların məsləhətləşməsi ilə bağlı olan cümlədən əvvəlki cümləni oxuyaq. İran ordusu Yunanistanın paytaxtı Afinaya doğru irəliləyirdi.
Afinanı idarə edən üç axsaqqal bir yerə yığışıb məsləhətləşdilər. Deməli, axsaqqallar məsləhətə yığışdılar, çünki İran ordusu Yunanistanın paytaxtı Afinaya doğru irəliləyirdi. Əzizlər, əgər siz bu tip cümlələri tamamlamaq istəyirsinizsə və bunu mətindən çıxan nəticə olaraq edəcəksinizsə, o zaman mətnin içərisində verilən cümlənin bir hissəsini tapın, o hissədən əvvəlki və ya sonraki hissəni oxumağa çalışın. Bununla da siz cümləni tamamlaya biləcəksiniz. Gəlin ikinciyə baxaq. İkinci axsaqqal qadınları şəhərdən çıxarmağı təklif etdi. Çünki həmin hissəni tapmağa çalışaq. İkinci axsaqqalların dediyi sözlər bunlardır. İranlılar şəhərə girsələr, heç kimi aman verməyəcəklər. Gəlin, Afinadakı qadın və uşaqları şəhərdən çıxaraq. İkinci axsaqqal qadınları şəhərdən çıxarmağı təklif etdi. Çünki İranlıların şəhəri girməsi ilə heç kimi aman verməyəcəyini bilirdi. Elə ona görə də bu təklifi irəli sürdü. Bax, bu tipli işləməklə siz üçüncü və dördüncü cümlələri tamamlaya bilərsiniz. Bunu artıq mən sizin öhdənizə buraxıram. Gəlin, növbəti tapşırığa baxaq. Növbəti tapşırığımız isə D tapşırığıdır. Burada mətnin sonuncu cümləsindən hansı nəticəni çıxarmaq olar sualı verilmişdi və 3 variant var. Həmin variantlardan birini biz seçəcəyik. Gəlin, baxaq. Miltiyad axsaqqallara mütləq qələbə xəbəri çatdırmalı idi. Düzdür, bu istənilən hal idi, amma biz sonuncu cümlədən bunu nəticə olaraq çıxara bilmərik. İkinci, Afinada qadın və uşaqların taleyi döyüşün nəticəsindən asılı idi. Bəli, bu düzgün cavab ola bilər, amma üçüncünü oxumalıyıq. Qələbə xəbəri gəlsəydi, qadın və uşaqları şəhərdən çıxaracaqdılar. Üçüncünün düzgün olub-olmamasını təsdiqləmək üçün biz sonuncu cümləni bir daha oxuyuruq. Üç gün ərzində səndən xəbər çıxmasa, biz qadınlar və uşaqları şəhərdən çıxaracaq. Deməli, qələbə xəbərinin gəlib-gəlməməsinə asılı olmayaraq, onlar onsuz da qadınları və uşaqları şəhərdən kənara çıxarmaq istəyirdilər. Çünki onlar xəbərin nə zaman gələcəyini bilmirdilər. Sadəcə bunun üçün miltiyada 3 gün vaxt vermişdilər. İkinci cavab daha doğrudur, çünki Afinada qadın və uşaqların taleyi döyüşün nəticəsindən asılı idi. Əgər döyüşdə qalib gəlsəydilər, qadınlar və uşaqlar heç yana getməyəcəkdilər. Əgər uduzsaydılar, o zaman qadın və uşaqları olduqları yerdən kənara, dağlara aparacaqdılar ki, onlar zərər çəkməsinlər. Deməli, düzgün cavab 2-dir və 2-ni dairəyə alırıq. Beləliklə, biz artıq növbəti tapşırığımızı yerinə yetirə bilərik. Əzizlər, indi isə sizin diqqətinizi mətnin içərisində qırmızı və göy rənglə verilmiş sözlərə cəlb eləmək istəyirəm. Gördüyünüz kimi, qırmızı rəngli söz 3, göy rənglə verilmiş sözlər isə 1-ci, 2-ci və 3-cü sözlərdir. Bəs görəsən, bax, bu 3 sözü ilə 1-ci, 2-ci, 3-cü sözlərinin nə kimi əlaqəsi var və nə kimi fərqli cəhətləri var? Onların bir-biri ilə əlaqəsi nədir və bir-birinlə fərqləndirən cəhət nədən ibarətdir? Bu haqda düşünün. Əgər cavablarınız hazırdırsa, indi isə mənim cavabımı dinləyin. Əziz ballar, bəzi say bildirən sözlərin sonuna inci hissəciyini əlavə etməklə yeni bir söz yaranır ki, bu sözün də varlığın sıradakı yerini göstərdiyi məna kəsb edir. Həmin hissəciyi artırarkən ahəng qanununa uyğun olaraq sözlərin sonluqları dəyişir. Yəni 40-cı, 5-ci, 10-cu, 3-cü kimi sözlər yaranır. Burada ıncı, inci, uncu və üncü hissəciklərini əlavə eləmək olar. Və burada sizin nəzərinizə bir şey çatdırmaq istəyirəm ki, əgər biz bunu hərflərlə yazacaqsa, birinci, ikinci, üçüncü kimi yazırıq. Əgər yox, mən birinci sözünü əgər ədədlə, rəqəmlə ifadə etmək istəyirəmsə, rəqəmlə ifadə olunarkən bu belə yazılacaq. Bir, xətt çəkirik. Biz artıq ora ıncı yaza bilmərik. Birinci yazacaq. Ancaq c hissəciyini əlavə edəcəyik. Yəni, burada ıncı və yaxud inci yazmaq düzgün deyil. İkincidə də həmçinin iki, C kimi qeyd edirik. Həmçində 3-də, üçüncünü 3, tre və cü hissəciyi artırırıq. Bu qədər əzballa.
Biz artıq bunları bilməliyik hissəsindəki, blokundakı məlumatları da öyrəndik. Ə tapşırığında mən sizə sadəcə istiqamət verəcəyim, tapşırığı siz özünüz yerinə yetirəcəksiniz. Aşağıdakı sayıları sözlərlə ifadə etmək lazımdır. Məsələn, birinci sayımız 97-dir. Siz sadəcə olaraq 90 və 7 sözlərini yaza bilərsiniz. İkinciyə diqqət yetirək, 20-ci sözü verilmişdi ki, siz də onu hərflərlə yazdığınız zaman 20-ci sözünü yazacaqsınız və orada inci hissəciyini artıracaqsınız. Beləliklə, siz digər sözləri də o qayda ilə, digər sayları da o qayda ilə yaza bilərsiniz. Gəlin, F tapşırığına nəzər salaq və bugün üçün nəzərdə tutduğumuz sonuncu tapşırığa baxaq. Nöqtələrin yerinə uyğun gələn sözləri yazmalıyıq, yəni həmin sayları yazmalıyıq. Burada birinci cümlədə gün, gecə, yol, getdi sözləri verilmişdi. Cümləni tamamlamaq üçün biz yuxarıda yazılan 7, 7-ci, 3 və 40-cı sözlərindən istifadə edə bilərik. Sayları bura yerləşdirə bilərik. 7 gün, 7 gecə, yol getdi. Biz bunu nağıllarda öyrənmişik. Deməli, bura 7 sayını əlavə edə bilərik. Mən hər iki tərəfə onu bax belə oxlar vasitəsilə çəkirəm, çünki iki boşluq verilib bizdə. Göyün 7-ci qatı afərin. Bunu da bura nişanlayıram. Digər 3-cü və 4-cü cümlələri isə artıq siz özünüz yerinə yetirəcəksiniz. Bu qədər əziz ballar, biz artıq tapşırıqları yerinə yetirdik və dərs bitdikdən sonra sizin edəcəyiniz tapşırıqları nəzər salmalıyıq. İş dəftərindən 41-ci səhifədəki tapşırıqları siz yerinə yetirəcəksiniz. Orada bizim həm bugün keçdiyimiz bunu bilməliyik rubrikasında olan məlumatlarla bağlı, eyni zamanda mətnimizlə bağlı müxtəlif çalışmalar var. Bu qədər. Biz sizinlə sağollaşırıq növbəti dərslərdə görüşənə qədər. Salam əziz ikincilər, xoş gördük sizi. Bizim bugünkü dərsimiz ümumiləşdirici tapşırıqlar olacaq. Dəftər və qələminizi götürün, mənə diqqətlə qulaq asın. Qutuda 8 kub var. Bu, konusların sayından 2 dəfə çoxdur. Qutuda neçə konus var? Sizcə kimin cavabı doğrudur? Qutuda 8 kub var. Bu, konusların ümumi sayından 2 dəfə çoxdur. Deməli, kublar konuslardan 2 dəfə çoxdur. Konus isə kubdan 2 dəfə azdır. Deməli, biz 8-i 2-yə bölməliyik. 8 böl 2, 4 edər. Deməli, qutuda 4 konus var. Bəs neçə kub var? 8 kub var. İndi görək, kimin cavabı doğrudur? Lalə deyir ki, qutuda 4 konus var. Samir deyir ki, qutuda 16 konus var. Kimin cavabı doğrudur? Lalənin cavabı doğrudur. Çünki qutuda 4 konus var. Davam edirik. Pul qabında ancaq 3 qəpiklilər var. Elxan onları sayıb pul qabında cəmi 16 qəpik olduğunu söylədi. Sizcə o doğru söylədimi? Uşaqlar, pul qabında yalnız 3 qəpiklilər var. Və Elxan deyir ki, onun 16 qəpiyi var. Onun düzgün sayıb saymadığını biz gəlin vurma cədvəli vasitəsilə yoxlayaq. Uşaqlar, baxın, gəlin biz 3-3 ritmik saymayla vurma cədvəlinə baxaraq sayaq və görək 16 ədədinə rast gələcəyikmi? 3, 6, 9, 12, 15, 18, 21, 24, 27, 30 və s. 16 ədədi yoxdur bunların içində. Deməli, Elxan doğru saymayıb. Onun 16 qəpik pulu ola bilməz. Samirin kürəciklərinin sayını 5-ə vurduqda 30 alınır. Samirin neçə kürəciyi var? Anarın kürəcikləri Samirin kürəciklərindən 2 dəfə çoxdur. Anarın neçə kürəciyi var? Uşaqlar, Samirin kürəciklərinin sayını 5-ə vurduqda 30 alınır. Deməli, hər hansısa bir ədədi ki, o kürəciklərin ümumi sayını göstərir, 5-ə vurduqda 30 alınır. Bu, hansı ədəddir? Bunun üçün biz nə etməliyik? 30-u 5-ə bölməliyik. Məçhul vuruğu tapmaq üçün biz nə edirik? Hasili vuruğa böldük. 30 böl 5, 6 edər. Deməli, Samirin 6 kürəciyi var. Bunu biz bildik. İndi, Anarın kürəcikləri Samirin kürəciklərindən 2 dəfə çoxdur. Samirin neçə kürəciyi var uşaqlar?
6 kürəciyi var. 2 dəfə çox nə qədər edər? 2 dəfə çox 6 vur 2 qədər edər. 6 vur 2 12-dir. Deməli, anarın 12 kürəciyi var. Səbinənin gizlətdiyi fəza fiqurunun 5 təpəsi, 8 tili var. Səbinə əlində hansı fiquru gizlədib? Bu fiqurun neçə üzü var və 4 belə bir fiqurun cəmi neçə üzü olar? Uşaqlar, o hansı fiqurdur ki, onun 5 təpəsi və 8 tili var? Təbii ki, o piramidadır, doğrudur. Deməli, Səbinə əlində piramida tutub. Piramidanın 5 təpəsi, 8 tili vardır. Bu fiqurun neçə üzü var? Fiqurun 1, 2, 3, 4 və 5. 5 üzü var. Piramidanın 5 üzü var. Deməli, Səbinənin əlində tutduğu fiqur piramidadır və onun 5 üzü var. Daha sonra 4 belə fiqurun cəmi neçə üzü var? Gəlin tapaq. 4 piramidanın neçə üzü olar? Əgər bir piramidanın 5 üzü varsa, 4 belə piramidanın neçə üzü olar? Bunun üçün biz nə edirik? 4-ü 5-ə vururuq. 4 vur 5, 20 edər. Deməli, Səbinə əlində piramida tutub və 4 piramidanın 20 üzü olar. Parkda 8 söyüd ağacı və bundan 2 dəfə çox şam ağacı əkdilər. Parkda neçə şam ağacı əkdilər və parkda cəmi neçə ağac əkdilər? Uşaqlar, neçə söyüd ağacı var? Parkda cəmi 8 söyüd ağacı var. Eləcə də 2 dəfə çox şam ağacı vardır. Şam ağacı nə qədərdir? Söyüd ağacından 2 dəfə çoxdur. Cəmi neçə ağac olduğunu tapmalıyıq. Bunun üçün əvvəlcə biz neçə şam ağacı əkildiyini tapmalıyıq. Gəlin tapaq. Söyüd ağacı 8 ədəd, şam ağacı 2 dəfə çox. Nədən? Söyüd ağacından 2 dəfə çox. Və onların cəmi neçə edər? Cəmi neçə ağac əkdilər? Bunu da tapmalıyıq. Parkda neçə şam ağacı əkdilər? Söyüd ağacı 8, şam ağacı ondan 2 dəfə çoxdur. 8-dən 2 dəfə çox. Neçə edər uşaqlar? 8 vur 2. Neçə edər? 16 edər. Doğrudur. Deməli, şam ağacı 16 ədəddir. Sonra parkda cəmi neçə ağac əkdilər? Söyüd ağacı neçədir? 8-dir. Bəs şam ağacı 16-dır. Onların cəmi neçə edər? Bunun üçün biz 8-in üzərinə 16-nı gəlməliyik. 8 də gəl 16, 24 eləyər. Parkda cəmi 24 ağac əkdilər. Bidonda 20 litr süd var idi. Bu bidondan hər biri 3 litr tutan 4 balonu süd töküb doldurdular. Balonlara cəmi neçə litr süd töküldü və bidonda neçə litr süd qaldı? Uşaqlar, cəmi neçə litr süd var? Cəmi 20 litr süd var. Biz onu nə etdik? 4-3 litrlik balonlara boşaltdıq. Neçə litr boşaltdıq? 4-3 litrlik. Deməli, 4 vur 3 qədər. Nə qədər uşaqlar? Balonlara cəmi 3 vur 4, 12. 12 litr süd boşaltdıq. Daha sonra 20 litr bidonda süd var idi. Onun 12 litrini biz 4 balona boşaltdıq. İndi tapmalıyıq ki, bidonda neçə litr süd qaldı. Bunun üçün ümumi neçə litr var idi? 20 litr. Biz istifadə etdik 12 litrini. Neçə litri qaldı? 20-dən 12-ni çıxmalıyıq. 20 çıx 12, 8 edər. Deməli, bidonda 8 litr süd qaldı. Aynurun 8 stikeri var. O, bunları bir neçə dostuna bərabər sayda paylamaq istədi. Aynur neçə dostuna və nə qədər stiker paylaya bilər? Bir neçə nümunə göstərək. Uşaqlar, cəmi 8 stikeri vardır. O, bunları dostlarına paylamaq istədi. 8 stikeri neçə dost arasında paylaya bilər və hər dosta nə qədər düşər? Gəlin bunları araşdıraq. Uşaqlar, bir dostuna 8 stiker verə bilər. Yəni, stikerlərin hamısını bir dostuna verə bilər. Daha sonra necə paylaya bilər? 8 dosta 8 nəfərə. Hərəsinə 1 stiker verə bilər.
O zaman 8 nəfərə hərə bir stiker düşəcək. İki dostuna hərəsinə 4 stiker verə bilər. İki dosta hərəsinə 4 stiker verilərsə, o zaman 8 stikeri paylanmış olar. İki dostu arasında hərəsinə 4-4. Daha sonra 4 dostuna paylaya bilər və hərəsinə 2 stiker verməklə. Hərəsinə 2 stiker verərsə, o zaman 8 stikeri bərabər sayda paylanmış olar. İndi uşaqlar, gəlin həll edək. Deməli, 8-i biz böldük neçəyə və neçə edər? Müxtəlif variantlarımız var. Gəlin qeyd edək. Əvvəlcə, 8-i bir nəfərə versək, yəni bir nəfər arasında bölsə, hər kəsə 8 stiker düşər. 8-i 1-ə böləndə 8 eləyir. Daha sonra 8-i 8-ə böldük. 8 stikeri 8 nəfər arasında hərəsinə bir dənə düşməklə verdiksə, deməli 8-i 8-ə böləndə 1 edər. Sonra burada 8-i 2 nəfər arasında böldük. Hərəyə neçə stiker düşdü? Hərəyə 4 stiker düşdü. Daha sonra 8-i 4 nəfər arasında bölsək, hərəyə 2 stiker düşər. Deməli 8-i 4-ə böldük, 2 etdi. Cavab olaraq nə deyə bilərik? Bir dostuna bütün stikerləri verə bilər. Sonra 8 dostunun hərəsinə 1 stiker verə bilər. 2 dostunun hərəsinə 4 stiker verə bilər. Beləliklə 8 stikeri bərabər paylanmış olar. Və 4 dostunun hərəsinə 2 stiker verər. Beləliklə də 8 stikeri bərabər şəkildə dostlarına paylanmış olar. Vurma cədvəlini tamamla. Gəlin baxaq uşaqlar. Vurma cədvəli necə olur? Burada vuruqlar, burada isə hasildir. 3 vur 2, yaxud 2 vur 3 neçə edər? 6 edər. Davam edirik. 3 vur 3, 9. 3 vur 4, 12 edər. İndi davam edirik uşaqlar. 4 vur 2, yaxud 2 vur 4, 8. 4 vur 3, 3 vur 4, 12. 4 vur 4, 16 edər. 5 vur 2, yaxud 2 vur 5, 10. 5 vur 3, yaxud 3 vur 5, 15 edər. 4 vur 5, yaxud 5 vur 4, o da 20 edər. Növbətiyə baxaq. Uşaqlar, burada vuruğun biri yazılmayıb. Biz nə etməliyik? 5-i neçəyə vuranda 10 edər? Bu cür tapmalıyıq. 5-i 2-yə vuranda 10 edər. Deməli, burada 2-dir. 5 vur 2, 10. 2 vur 5 də 10 edər. 2 vur 6 və 6 vur 2. Neçə edər? 12 edər. 2 vur 7, 14. 7 vur 2 də 14 edər. Növbətiyə baxaq. Yenə də vuruq bizə məlum deyil. Əslində, uşaqlar, burada 2 yazılıb, burada 4 varsa, demək ki, burada 3-dür. Amma bunu biz necə tapa bilərik başqa cür? Başqa cür biz düşünməliyik ki, 7-ni neçəyə vuranda 21 edər. 7-ni 3-ə vuranda 21 edər. Sıralamadan da bunu görürük. 7 vur 3, 21. 3 vur 7 də 21 eləyər. Daha sonra 3 vur 5, 15. 5 vur 3 də 15-ə bərabərdir. 3 vur 6, 18. 6 vur 3 də 18-ə bərabərdir. Davam eləyirik. 4 vur 5, 20. 5 vur 4 də 20-ə bərabərdir. 4 vur 6, 24. 6 vur 4, 24 qeyd eləyirik. 7 vur 4, 4 vur 7. Neçə edər? 28 edər. Digərlərini sərbəst şəkildə dəftərinizdə həll edin. Hər uşaq futbol köynəyinin üzərində yazılmış ədədlə bağlı fikir söylədi. Uşaqların köynəklərini tap və adları ilə birləşdir. Gəlin görək, hansı fikirləri vardır. Samir deyir ki, mənim nömrəmi bilmək üçün 16-nı 4-ə bölmək lazımdır. Gəlin, biz də Samirin nömrəsini tapmaq üçün 16-nı 4-ə bölək. 16 böl 4, 4 edər. Deməli, Samirin köynəyi 4 nömrəli köynəkdir. Daha sonra Elxan deyir ki, mənim nömrəm 24 ədədindən 3 dəfə kiçikdir. Deməli, 24-dən 3 dəfə kiçik, 24 böl 3 qədərdir. 24-ü 3-ə böləndə 8 edir. Deməli, Elxanın köynəyi 8 nömrəlidir. Anar deyir ki, mənim nömrəm 4 ədədindən 7 dəfə böyükdür. 4-dən 7 dəfə böyük ədəd neçədir uşaqlar? 28-dir. 4 vur 7, 28 edər. Deməli, Anarın köynəyi 28 nömrəli
köynəkdir. İndi gəlin oxlarla birləşdirək. Samir 4 nömrəli köynək, Elxan 8 nömrəli, Anar isə 28 nömrəli köynəyin sahibidir. Bir bidonda 14 litr, digərində isə 13 litr süd var. Şəkildə də görürük uşaqlar. Bidonlarda olan südü tutumu 3 litr olan neçə balona boşaltmaq olar? Deməli, bidonun biri 14 litr süd tutur, biri isə 13 litr. Uşaqlar, cəmi neçə litr süd var? Əvvəlcə bunu tapmalıyıq ki, sonra neçə 3 litrlik balonlara dolduracağını tapaq. Biri 14, digəri isə 13-dür. Deməli, 2 bidonda cəmi neçə litr süd olduğunu əvvəlcə tapaq. 14 litr, üstəgəl 13 litr. Neçə edər? 27 edər. Deməli, 2 bidonda cəmi 27 litr süd var. Əgər bidondakı südü tutumu 3 litr olan balonlara boşaltsalar, bizə neçə balon lazım olar? Bunun üçün biz 27-ni 3-ə bölməliyik. 27 böl 3, 9. Beləliklə, 9 balona boşalda bilərik. Lalənin anası mağazadan 5 ağ və 2 qırmızı dəsmal aldı. O satıcıya nə qədər pul ödəməlidir? Uşaqlar, dəsmalların qiymətləri üstündə qeyd olunub. Ağ dəsmal 2 manatadır, qırmızı dəsmal isə 3 manatadır. Lalənin anası 5 dənə ağ dəsmal aldı. Dəsmalın biri 2 manatdırsa, 5 dəsmal neçədir bunu tapacaq? Daha sonra 2 qırmızı dəsmal aldı. Qırmızı dəsmalın qiyməti 3 manatdır. 2 dəsmala ana nə qədər pul ödəməlidir? Bunu tapmalıyıq. Sonra isə ümumi nə qədər pul ödəməlidirsə, onu tapmalıyıq. Gəlin tapaq. Dedik ki, əvvəlcə ağ dəsmala nə qədər pul ödənildiyini tapmalıyıq. Biri 2 manatdır, 5 dənə dəsmal alınıb. Nə edirik? Doğrudur. 5-i 2-yə vururuq. 5 vur 2, 10 edər. Daha sonra qırmızı dəsmala nə qədər pul ödədiyini tapmalıyıq. Bunun üçün nə edirik? 2-ni 3-ə vurmalıyıq. 3 manatdır dəsmal və o dəsmaldan 2 dənə alındı. 2 vur 3, 6 edər. Bu isə qırmızı dəsmala ödəniləcək puldur. Deməli, ana 10 manat ağ dəsmala görə, 6 manat da qırmızı dəsmala görə pul ödəməlidir. Cəmi satıcıya nə qədər pul ödəməlidir? Cəm deyirik isə onun üstünə 6 gəlirik. 10 üstə gəl 6, 16. Ana 16 manat ödəməlidir. Uşaqlar, dərslikdə qalan digər tapşırıqları sərbəst şəkildə həll edin. Sağ olun, uşaqlar. Hi, my dear friends. How are you? I'm fine, thanks. Nice to see you. Our today's lesson, Unit 11, Lesson 1. Let's play. What is it? It is a doll. Doll. It is a doll. What is it? It is a teddy bear. Teddy bear. It is a teddy bear. What is it? It is a ball. Ball. It is a ball. What is it? It is a bus. A toy bus. It is a toy bus. What is it? It is a ship. Ship. It is a ship. It is a toy ship. A toy ship. What is it? It is a monkey. Yes, it is a monkey. What is it? It is a crocodile. It is a crocodile. Crocodile. What is it? It is a car. Car. It is a car. It is a toy car. What is it? It is a pony. Pony. It is a pony. What is it?
It is a plane. Plane. It is a plane. It is a toy plane. Now, let's say once more. What is it? Yes, it is a doll. Does she like to play with a doll? Does she like to play with a doll? Let's see. Yes, she likes to play with a doll. She likes to play with a doll. What is it? It is a monkey. Monkey. Does she like to play with a monkey? Does she like to play with a monkey? Let's see. Yes, she likes to play with a monkey. She likes to play with a monkey. What is it? It is a plane. It is a toy plane. Does she like to play with a toy plane? Does she like? Let's see. No, she doesn't like to play with a plane. She doesn't like to play with a plane. What is it? It is a ship. It is a toy ship. Does she like to play with a toy ship? Does she like? Let's see. No, she doesn't like to play with a ship. She doesn't like. What is it? It is a teddy bear. It is a teddy bear. Does she like to play with a teddy bear? Does she like to play with a teddy bear? Yes, she likes to play with a teddy bear. What is it? It is a pony. Pony. Does she like to play with a pony? Does she like? Let's see. No, she doesn't like to play with a pony. What is it? It is a car. It is a toy car. Does she like to play with a toy car? No, she doesn't like to play with a toy car. What is it? It is a crocodile. Crocodile. Does she like to play with a crocodile? Does she like? No, she doesn't like to play with a crocodile. What is it? It is a bus. A toy bus. Does she like to play with a bus? Now let's see. No, she doesn't like to play with a bus. What is it? Yes, right you are. It is a ball. Does she like to play with a ball? Does she like? Let's see. Yes, she likes to play with a ball. Now let's see what he likes to play with. What he likes. Does he like to play with a doll? Does he like to play with a doll? No, he doesn't like to play with a doll. What is it? Yes, it is a monkey. Does he like to play with a monkey? No, he doesn't like to play with a monkey. He doesn't like. Does he like to play with a plane?
Does he like to play with a toy plane? Yes, he does. He likes to play with a toy plane. Does he like to play with a ship? Does he like to play with a toy ship? Yes, he likes to play with a ship. Does he like to play with a teddy bear? Does he like? No, he doesn't like to play with a teddy bear. Does he like to play with a pony? Yes, he likes to play with a pony. Does he like to play with a car? Does he like to play with a toy car? Yes, he likes to play with a toy car. Does he like to play with a crocodile? Does he like to play with a crocodile? Yes, he likes to play with a crocodile. Does he like to play with a toy bus? Does he like? Yes, he likes to play with a toy bus. Does he like to play with a ball? Does he like? Yes, he likes to play with a ball. Good for you. Good job. Lego. Lego. These are Legos. Puzzle. Puzzle. Cubes. Cubes. They are cubes. Let's say once more. Lego, puzzle, cubes. He likes to play with Lego. She likes to play with puzzle. He likes to play with cubes. Now let's make sentences. He likes to play with cubes. She doesn't like to play with cubes. She likes to play with Lego. He doesn't like to play with Lego. Now, my dear students, that's all for today. See you next week. Bye.